Doğma Azərbaycan xalqını salamlayıram. Dünya Azərbaycanlarını salamlayıram. Bütün vətən şəhidlərinə rəhmət diləyirəm. Vətən şəhidlərimizin ruhu qarşısında baş əyirəm. Şehri Lerik rayonunun Vov kəndində doğulan, 44 günlük vətən müharibəsində işğalda olan torpaqlarımızın azad olunması uğrunda vuruşan, Şuşa şəhərində mənfur düşmənimlə döyüşdə öz şirin canını vətənə qurban verən xüsusi hərbi təyinatlı Hüseynov Samir Əlizadə oğlunun qəhrəmanlıq mübarizəsinə həsr edirəm. Silinməz tarixə döndün Samirim. Sənin cəsarətin coşdurdu məni, doğma Şuşamızda qırdın düşməni. Qurudun faşistdən doğma ölkəni, süngünlə düşməni qırdın Samirim. Düşmənə ürəyi nifrətlə dolu, xalqımın ürəyi bükülməz qolu, dağlar diyarımın qorxmaz mərd oğlu, canlı bir dastana döndün Samirim. Göstərdin gücünü faşist cəllada, Lerikin adını yazdın Şuşada. Adın məşhurlaşdı eldə, obada, şən zəfər dastanı yazdın Samirim. Candan əziz sandın doğma Şuşanı, mənfur düşmənlərin axıtdın qanı. Zəfərin bəzəyir bütün hər yanı, silinməz tarixə döndün Samirim. Elə ki başlandı vətən savaşı, tuşladın silahı düşmənə qarşı, darda saxlamadın döyüş yoldaşı, süstürdün düşməni, qırdın Samirim. O azğın düşmənlə döyüşən zaman, hiləyə düşmənə vermədin aman, sizinlə fəxr edir mərd Azərbaycan, yox etdin düşməni, qırdın Samirim. Səngərdə keçirdin axşam, səhəri, döyüşdə qazandın uğur zəfəri, faşisti yurdumdan oturtdun geri. Ən böyük dastana döndün Samirim. Ordumuz düşmənlə döyüşən anda, döyüşdün düşmənlə sən Zəngilanda, mənfur düşmənimə od yağdıranda, süngünlə düşməni qırdın Samirim. Ordumuz od saçır, titrədir yeri, düşmən içki verir, qaçırdı geri, tez-tez dəyişdirdin səngərdə yeri, düşməni sümbül tək biçdin Samirim. Vətənə pay verdin şirin ömrünü, qurtardın işğaldan doğma yurdunu, bizlərə bəxş etdin bu azad günü, azadlıq tarixi yazdın Samirim. Məramın, niyyətin, günəş tək təmiz, vətənə doğmasan xalqıma əziz, məzarın önündə baş əyirik biz, silinməz tarixə döndün Samirim. Silinməz tarixə döndün Samirim. Lerik rayonunun Buraylı kəndi Muradəli Hüseynov. Allah bütün şəhidlərimizi rəhmət eləsin.